miacsay xəbər uğurlu ilə davam edirik. Bu günlə rəhbərluqiyyətsiz yerində olan və yaxşı uğurlu istəmişim Sudhamsun qonaq olan dəyərli marxam söylədi ki, Azərbaycan Milli Geyim Mərkəzi və 2014-cü ildən Norveçin ən yaxşı fotoqraf seçilmiş Paris Nadir milli geyimlərə həsr etmiş layihəni reallaşdırıblar və bu günləri artıq bizimlə bərabərdilər və salamlayırıq. Hər gününüzü günləriniz xan xoş görək. Təşəkkür edirəm. Sizə salamlayıram. Sabahınız xeyir olsun. İlk... Günlərin xan elə başlayaq. Mən bu sabahları gözəl açılsın. Və əlbəttə ki, bütün sizin yaradıcı heyəti salamlayıram. Çox təşəkkür edirəm. Həm sizə hoş gəlmisiniz. Layihədən başlayaq, çünki maraqlı bir layihədir. Layihənin yəni. əslində adını deməliyik, öz üzünə təmas etdik. Biz bilirik ki, mütamadət olaraq suslu şəbəkədən də istəyirsiniz. Yəni. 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 Çalışırsınız, çağırırsınız, səzginliklər, gənliklər. Əslində belə yəni. o qədər çoxdu ki, işlər bu layihənin biraz gecikməyinin səbəbi də mənim peştə səfərlərdə olmamım oldu. Yəni. O da mənim işlərimdə əlbəttə ki, biz ə, hardasa avqust, iyulun sonu, avqustun əvvəli bu layihəni başla bərabər iş başdan belə başladı ki mən e, Farizin əsər işlərini görmüşdüm, bəyənmişdim e, və onun gözəl bir e, çünki Fariz də mənim milli geyimlərimi ümumiyyətlə mənim yaradıcılığımı izləyən də bəyənən bir insanda və ə, bərabər belə bir fikir yarandı ki, belə bir bu yəni axı, belə bir kataloq olmalıdır və biz bunu edək. Və əlbəttə ki, biz gözəl məkanlar seçdik və məkanların ilki Azərlməxalçaçılıq. -İl Bizim Dadı məəmmə buradan çox böyük salamlarımızı çatdırırıq ki, onun məkanında məs biz gözəl foto sessiya etdik eee ikinci birinci hissəni bitirəm sonra ikinci hissəy keçim. Çünki ikinci hissə biz mən bu xanımı çox çox xoşuma gəlirdi. Çox gözəl bir xanım idi. Biz Məryəm Məmmədxanova, bizim Bakılı oğlanlar komandasının kapitanı, Allah ona rəhmət eləsin, gözəl bir insanın evladı. Məhz bu xanımla işləmək çox istədim və əlbəttə ki təşəkkür edirəm ki Nadə xanım onəsi bu şəraitdə o yorğun bir iş prosesi keçdi. Işte, bir dəfə də olsa o ə, mən eşitmədim ki o yaradıcı komanda yenə də Hı. yəni Farixın professionallığı, yəni biz burada bir çox insanların adını çəkəcəyik ki, yəni onlara təşəkkürümüz olacaq. İkinci hissədə biz məs bütün Zəlilə xanım Ağayeva ilə işlədik. Hı və stilizə olunmuş. Bizdə Hı -hı. bizim milli axallıqları idman üslubu üzərinə, bax belə tamamilə gündəlik istifadə etdiyimiz e, o geyimlər üzərinə ayaqqablarla. Yəni orada biz sırf ancaq axallıqları və başlıqları Hı -hı. götürərək e, idman üslubuna. Hı -hı. Burada gö göstərmək istədiyimiz nə idi ki? Yəni e, bilirsiniz ki 2006-cı ildə mən e, böyük bir təşəbbüs irəli sürmüşəm və bu mənim böyük bir arzumdu ki, Azərbaycanda milli geyim günü elanı olunsun və bu dəfələrlə canlı illərdən də deyirəm, saytlarda da deyirəm, müsahibələrimdə deyirəm. Və məs stilize olunmuş versiyada onu göstərmək istədik. Yəni belə də olar geyimə. Vacib deyil ki, tam milli geyinib şəhərə çıxaq. Məs, dirim hissəsini, bir, bir arxalığını, bir araqçanını, bir həm də naxışını element olaraq istifadə edib öz milli ruhunu, öz milli geyiminə təqdim edə bilərsən. Öz milli ornamentlərini təqdim edə bilərsən. Yəni dünyanın harasından gedirsənsə get. Ə, i̇kinci Bakın, esaslı... hissədə hə. Şirvanşahlar qoruğunda Əbazərinin yəni, səhrinin əməyinə təşəkkürümü bildirirəm ki, o bu şərəyi yəni, etməkdə mənə, bizə kömək oldu, dəstək oldu. Yəni <laughs> yani mən əlbəttə ki, Zəlilə xanıma çox təşəkkür edirəm. Mən Məryəm xanıma çox təşəkkür edirəm. Mən Fariza'ya çox təşəkkür edirəm. Mən bütün yaradıcı kin komandaya və o məkanlardakı biz çəkilişlər etmişik. O məkanların sahiblərinə çox təşəkkür edirəm. Əsas məqsəd təbii ki bax bu qeyd etdiyimiz bu milli geyimlərin təqdivi. Burada da biz Farizin də əməyini vurğulasaq yerinə düşərdi. Çünki həlməkarım da bir qədər əvvəl qeyd etdi ki, Faris Norveçdə 1-ci, yəni 2014-cü ildə qalıb olunan fotoqrafın ən yaxşı fotoqrafu, ilin ən yaxşı fotoqrafu seçilmişdi. Bax Əs gəldiniz. Məqsədimiz e, bəlli və orda Avropa bizim milli geyimlərimizə nə qədər maraq göstərir, təqdimat. Bəli, bu çox şey asılıdır. Ola bilər ki, yəni insandır müxtəlif bir neçə insanlar işləyir, işte, amma orta gəlir Azərbaycanlı rohun olsun. E, sən onu duysan, onu duymasan, nə qədər bir çəkirsən, çək, baxarıb bir şey. Mən mm. ona görə də Fariza müraciət edirəm belə deyim əvvəla hər kəsə salamlamaq istəyirəm bütün baxan tamaşaçılarımıza. Mən ə, danışa bilmədim ona görə biraz gec oldu salamlağa. Belə deyim bu milli geyimlərlə bağlı Norveçdə dəfələrlə olub. Ə, mən Norveçdən danışacağam ki dəfələrlə olub ki öz ə, yerli əhalinin bizim milli geyimlərə maraqları maraq dairəsi yəni var. Yəni də tədbirlər keçiririk və o konseptlərdə bizim malı Vər vərək ansamblının uşaqları yəni neçə dəfə hədəflənilib ki, bizə təşrif qolaq gəliblər, nə var ki, olsa. Onların da geyimləri sırf olaraq bizim Azərbaycan Bə milli, milli geyimləri olur. O milli geyimləri konseptlərdən sonra olub ki, məsələn, Norveçlilər yaxınlaşıb baxıblar, deyiblər, nə gözəl bu naqışları, maraqlanıblar. Nətelələri olub ki, deyiblər ki, biz də istəyirik bir dənə beləcə bir liqeyim olsun ki, yəni evlərində hərəsinin belə bir ə, gözəl bir hədiyyə kimi qalsın. Yenib. Çünki Narveçlərində milli geyimlərində çoxlu naxışlar var. Oxarlıqlar var mı o, Hatırda, o naxışlarda? Yoxsa onu günləri ham daha yaxşı. Hə, Lə... onu... ümumiyyətlə istədim ki, sözünüz tamamlasın sonra etnik etnik naxışlar belədir ki, bilirsiniz, şərq biraz ayrılır. Aha ə Avropa biraz ayrılır. Orda daha çox jacquard elementləri olur. Onların öz naxış formaları var, yanaşmaları var. Amma biz bilirik ki, bizim artıq şərqı ifadə edirlər onu dizaynerlar. Hətta bu istifadə edən artıq markalar var ki, sırf bu ornamentlərlə işləyir və bu ornamentlərlə özünü reklamını çox güclü şəkildə aparır Hı -hı. və insanların insanlar da markaya maraqlıdırlar. Yəni belə bir məqam var. İndi xairis buyurun. Düzdür. Ona görə ə, bəlkə də ondan ələli gəlir ki, bizim milli geyimlərə onların marağı ə, Hı -hı. həddindən artıq çoxdur. Bəli. Başqa ə, sırf olaraq mənim özümün də marağı olduğu üçün, yəni Günelər xamda dediyi kimi, sırf bir il ərzində bir yerdə çalışdıq. Artıq ki, belə deyək, kataloqun sırf özə çıxmasına sağlılıq günləri ki üç gün yəni mə o belə sobadadır hazırlanırdı. Bax siz gedin. Olunacaq. Yani, <laughs> Hətta o, o günü mən gözəl xatırlayıram ki tam çapa gedəndən sonra dedim artıq biz bunu elədik. Bəli, <laughs> reallaşdı. Bu reallaşdı. Heç şübhəsiz bütün bu söhbətlə niyətin iştirak etdikləri tədbirlərdən Zəkat xanım və özü gözəl səsi ilə məlahətli ifası ilə təqdim edir. Sevindirir dəyərli sənətkarlarımız, musiqi dostlar və birgə və bu səhə tam yerinə çatdı söhbətimizin bu məqamında onları dinləmək maraqlı sudur ki, dəyərli sənətkarlarımız Azərbaycan musiqisini, biz qeyd etdik, Azərbaycan mədəniyyətini təbliğ edirlər digər ölkələrdə. Onlar sırf məsələ milli geyimlərimizlə çıxış edirlər. Milli geyimlərimizlə milli musiqimizi təqdim edirlər. Buyuraq dinləyək başa mədəniyyətinə, musiqisinə, incəsənətinə baxırsınız. Necə düşünürsünüz? Tərcibəli bir fotoqrup olaraq bu cür layihəninizə qarşı necə qarşılanacaq? Məncə, məncə çətin olmamalı. Çətin yox, yox. Məncə gözəl qarşılanmalıdır. Çünki sırf bu stildə, milli geyimlərlə bağlı belə gözəl geyimlər özləri həddindən artıq çox gözəldir. Yəni mən bunu qurulayım. Seçə bilmirdik hansının hansı naxşını, hansının nə tərzi. Biz özümüz də papat seçəndə belə olurdu ki, <laughs> seçə bilmirik. <He, gülüyor> siz ba ayrı başqa. Siz özünüz də yəni Norveçə indi inşallah 2 gün sonra, 3 gün sonra. Geri döndükdən sonra mən artıq bunun təbiliqindən başlayacağıq. Biz də 2 dilə, bəli, ingilis və Azərbaycan dilinə. Ümumiyyətlə sözə az yer vermişik, Hı -hı. əsasən E, yəni çünki şəkilləri çəkməklə yanaşı həm də kataloqun dizaynı ilə də fəriz fa özü məşğul olub və mən də bir az mənə bəyəndirə bəyəndirə, yəni belə <laughs> kömək etmişəm. Yəni mənə göstərib ki, necədir, Aha. yəni xoşuma. Mən tam rahatlıqla onun nöqtəsinə qoydum, onun zövqinə güvəndim və minimalizm daha çox yer alır. Çünki geyimlər o qədər zəngin və gözəldir ki, ona görə orada çox belə daha da rəzə. Geyimlər əsl sözün deyidir, bəli, bəl, onların və... gözəli sadəcə orada əlbəttə ki atalar haqqında və mənim haqqımda bir az məlumat gedir və mənim bu günə kimi işlətdiyim bəzi sözlər var ki, artıq atalar sözünə dönüb biz ona analar sözü deyək. <laughs> və o sözlər, o kəlimələrdən hissələr qoyduq və iki dildə, ingilis və Azərbaycan dilində oldu. necə olunacaq və təqdim olunacaq? Bəli, nə... bütün dünyanı gəzəcək. Daha çox müxtəlif var... dillərdə də olmalı. O bunu mən sən mənə son indi deyirsən. O qara qatalıqdır inşallah. Bə gümbeləri fərlib bir ödə yaşanlanda nə görsən. Və siz deyirsiniz, əslində orada sadəcə sırf olaraq əllərimizdən də iş var, geyimlərimiz qəşəng, onları bəyli xanımlı iş. Xanımı çəkəcəksiniz, duya çəkəcəksiniz. Bu da yeni bir layihədə, yeni bir layihədir. Çünki bu layihə bitmir, bunun davamı olacaq. Ardı var deyək. Bə, ardı olmalıdır çünki gedib verilmişlər də bayram tədbirlərində qonaqlarımız da gəldikdə belə bəlmətlər soçna bunu necədir? Bu nədir? İstərsəmiz marağa səbəb olur. Bu marağı demək üçün bəli, bu cür tədbirlər keçirmək və bu cür layihələri işləmək çox əhəmilidir. Yəqin ki, bunun da dedik davamı olacaq. Davamında daha hansı prizmadan görmək istəyirsiniz? Sürpriz proyektə bağlı. Belə deyim, bu layihənin davamını mən ə... Əsas belə bir, bir yəni şey yani bunun olmazdı. Biz Norveçdə də fotosessiya üçüncü hissəmiz Norveçdə olacaq fotosessiyadır. O da idi, yağışlıydı, dəzbuzun sonunda bizim əslində ə, Norveçdə də bir çəkilişimiz olacaqdı, amma bəzi səbəblərdən təxirə salındı. onların siması olsun və o onların gözəl mənzərələrində hı. biz bu milli geyimlərimizin fotosessiyası. O o var layihəmiz də yəni üç mədəniyyəti birləşdirmək kimi sıfır oldu. Yəni əslində bu gələcəkdə nəzərdə tutulur. Gələcək planlar planlarımızdır. Səhcətdirəmizə çox sağ olun. Gəldiniz buarda məlumatlandırdınız. Səhrə Tomas ağaclarının əminiyyətə təqdimatı olacaq barədə məlumat verdiniz amma bizim təşəkkürlərimiz heç şübhəsiz bizimlə bərabər canlı və gözəllik pey edən dəyərli sənətkarlarımıza düşür. Çox sağ olun. Minnətdarıq bizə. Qardaşımız da həmçinin təşəkkürümüzü bildirir. Bu pey əməkdar artistlər, xalq artistlər. Minnətdarıq ki, gözəl ipalar təqdim etdi. Səhrə Tomas ağaclarının qəlbinin, könlünün zövqünü oxşamış oldu. Və buyurun. Mən Azərbaycan dilində